İranın daxili parçalanmasının səbəbi Ermənistana dəstəyidir. Axaraz xəbər verir ki, bunu Rusiyalı jurnalist Maksim Şevçenko deyib. Mən müəllimim Heydər Cəmalın mövqeyinə sadiqəm. O ölümündən əvvəl bir video çəkmişdi. Orada deyilirdi ki, İranın Azərbaycanla münaqişədə ermənilərə verdiyi dəstək Tehran üçün çox pis nəticələnəcək. Bu ya ölkənin məhvinə, ya da ciddi daxili böhrana səbəb olacaq. Cəmal açıq şəkildə dedi ki, İran Qarabağ məsələsində ermənilərin tərəfini tutmaqla Azərbaycanlara xəyanət edir və bu xəyanət İranın daxili parçalanmasına və qarşı durmasına gətirəcək. İş hətta onun dövlət və ya vətəndaş müharibəsinə görə məhv olması ilə də başa çata bilər, Şevçenko bildirib.